Mikrodalğalı sobaların istifadəsi qanunla qadağan edilib, qərar Rusiyada da verilib. Bu qanun İsveçrə Dövlət Texnologiya və Biokimya İnstitutunda aparılan araşdırmaya istinadən qəbul edilib. Dr. Hertel mikrodalğalı sobaların qana və insan fiziologiyasına təsiri ilə bağlı klinik tədqiqatların nəticələrini açıqlayarkən bildirib ki, mikrodalğalı sobadan istifadə insanların ağır xəstəliklərə tutulmasına səbəb olur. Bu tədqiqatı İsveçrə Dövlət Texnologiya və Biokimya İnstitutunda Dr. Bernard Blank ilə birlikdə aparıb. Alimlər bildirir ki, mikrodalğalı sobada hazırlanan və ya isidilən qidalar əvvəlcə qan, sonra daxili orqan toxumalarını pozur. Hertel sübut edir ki, mikrodalğalı sobanın istiliyi su molekullarını məhv edir. Bu, bədən üçün ölümcül zəhərdir. Belə qida orqanizmdə leykositoz və qanda xolesterinin patoloji artmasına, ürək-damar sisteminin məhvinə və xərçəngə səbəb olur, deyə alimlər bildirir.